bütün günü kırırlar birbirlerine. Öyle bir kaydasız dövüş gelir bu evde. Güneş. Güneş? Ha, Güneş. Salam efendim, necesin? Yaxşıyam, sen necesin? Çok sağ ol, ben de yaxşıyam. Metanet, sen gidenden sonra ben çok fikirleştim. Başa düştüm ki ben düzelememişim. Ben sana karşı haksızlık eləmişim. Gerek ben sana öyle davranmazdım, öyle sözler demezdim. Çok özür istedim. Ben bağışla yaxşı. Beni başa düştü. Əsəb olmuşam, ona göre öyle dedim. Eyb yok Güneş, eyb yok. Hamı da olur, hamı səhv eləyə bilər. Düz deyirsən. Eğer sen de alınırsa, sabahdan gələ bilərsən. Doğrudan? Hə, ben başa düştüm ki... Sensiz mənə çok çətin olar. Ona göre xahiş edirəm, gəl. Yaxşı, yaxşı gələcəm. Mütləq gələcəm. Çok sağ ol, Məc. Hələlik. Sağ ol. Nə deyir, Güneş? Güneş dedi, sabahdan gələ bilərsən. Səhvini başa düşüb, üzr istədi. Nə də? O kadar ağladın, sənin işin düzəldi. Gəldim ki, mən yetim, bədbaxt. Haradan pul tapacağım, necə tapacağım bilmirəm sən. Gülürsən, keyfdəsən. Görəsən, bunlar sakitləşdi. Gedim, mən də öz işimi həll edeyim. Çok şükür. Sen oğlumu göreceksin.